Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli Rayon Mərkəzi Kitabxanası Noxçusu Hüseynli Məhəmməd. Yenə o bağ olaydı, yenə sizə gələydik, danışaydıq, güləydik. Ürək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydıq ruhun ehtiyacından, qardaşından, bacından. Çəkinərək çox zaman söhbəti dəyişəydin, mənimlə əyişəydin. Yenə bir vuraydı qəlbimiz gizli-gizli, sən ey əsmər bənizli. Bu yaz bir başqa yazdır, bu yaz daha da xoşdur. Vay o qəlbə ki, boşdur. Hər üfüqdə bir həvəs, hər bucaqda bir umut. İnsanlar daha məhsud, duyğular daha incə, fikirlər daha dərin. Evdə qal, sağlam qal, mütaliəsiz qalma.